Ermənilərin Qarabağa köçürülməsi. Çar Rusiyasının birbaşa köçürülmə siyasətinə aiddir ermənilər. Tarixi həqiqətlərə dair sübutlar. 20-yə yaxın xanlıq var idi və bu xanlıqların heç birində erməni adı ilə bir xan adına rast gələ bilməyəcək. Düşmənin növbəti hiləsi. Döyüşə cəlb etdikləri muzluları gizlətmə cəhdləri. Onlar tərəfindən yerinə yetirən növbəti təxribatdır. Hər gün səhər saat 7:30-dan 10-a qədər günə doğru da bütün rəsmi məlumatlar bizdə.